Salam, hər vaxtınız xeyir olsun. Hoş gördük hər birimizi. Bu gün sizlerle çox ləzzətli, yumşaq, ətirli, dadına doya bilməyəcəyiniz ballı peçenyənin hazırlanma qaydasını göstərəcəm. İlk öncə lazım olan ərzaqları nəzərinizə çatdırıram. 2 ədəd yumurta, 1 stəkanın başından 1 barmaq əskik şəkər tozu və eyni qədər stəkanın başından 1 barmaq əskik bitki yağı, duru yağ. 2 xorək qaşığı bal, vanil qabartma tozu və un 4 stəkana yaxın, e, yəni təxmini yumşaq xəmir alınana qədər e, un lazımdır. Təxmini 4 stəkan un gedəcək. Yenə də unun qatılığından asılı olaraq baxacağıq buna. İlk öncə nə edirik? E, 2 yumurta, şəkər tozu, və balı içərisinə qarışdıracağımız qaba keçiririk. Və mikserlə bunları şəkər tozu tam həll olana qədər qarışdıracam. Ondan sonra isə bitki yağını da bura əlavə edərək qarışdıracam. Ərəli isə Yumurta, şəkər tozu və yumurtanı mikserlə qarışdırıram. Şəkər tozu, bal və yumurtanı ağarıb piskok tam həll olunana qədər mikserlə qarışdırdıqdan sonra bitki yağını əlavə edərək yenidən mikserlə qarışdırırıq. İndi isə ələkdən keçirtdiyim unun bir hissəsini, yəni hamısını eyni vaxtda yox, ə, təxmini yarısını əlavə edirəm. Bir paket vanil və bir paket qabaqma tozumuzu üzərinə əlavə edərək yavaş-yavaş yoğurmağa başlayıram və yoğurduqca da lazım olduqca unu əlavə edəcəm. O vaxta kimi ki, ələ yapışmayan, ancaq yumşaq xəmir alınsın. Bir şey də qeyd edeyim. Yəqin çox vağınız soruşacaqsınız ki, bal olmasa nə ilə əvəz edək? Məsəl görərdim ki, bu peçenyədə ümumiyyətlə ballı reseptlərdə balıq şeylə əvəz etmirsiniz çünki ə, istər istəməz ətrində tamında fərq olur və bu peçenyəndə əsas özəlliyi çərilsində balın ətrinin hiss olunmasıdır. Birsə un əlavə edərək yumşaq xəmirimi alqana qədər yoğulmanı davam etdirirəm. Yumşaq, elə yapışmayan xəmirim hazırdır. İndi isə xəmirdən ə, istədiyiniz ölçüdə əslində Təxmini qozdan bir qədər iridir. Əgər bundan daha iri istəsəniz, daha iri, daha xırda istəsəniz də daha axırda parçalar götürərək əlinizin içərisində bu şəkildə yumurlayıb dairəvi forma veririk. Və içərisində içərisinə yağlı kağız yerləşdirdiyim ıı, listin içərinə düzürəm şəkildə. Çox da yastı nazik eləmirik. Bu qavrulmuşda. Dəbəzlərində mən oal formada edəcəm, fərqliliyi olsun deyə. Bəla. Bəzilərini dairə, bəzilərsə oval formada düzəldəcəm. Siz də istədiyiniz ya hər ikisini formadan da edib fərqli edə bilərsiniz və ya hətta sadəcə oval və sadəcə dairə formasında da hazırlaya bilərsiniz. Bu sizin istəyinizə, zövqünüzə, seçiminizə bağlıdır. Xəmirin təxmini yarısını hazırladım və bu şəkildə listə yerləşdirdim. E, Burda gördüyünüz qabda bir ədəd yumurtanın sarısı ilə yarım çay qaşığı kakaonu qarışdırmışam və bu qarışımı hazırladığım peçenyələrin üzərinə hər tərəfini örtmək şərti ilə çəkirəm. sarısı və kakao qarışımını da peçenyələrin üzərinə çəkəndən sonra çəngəl vasitəsilə və bıçaq vasitəsilə peçenyələrin üzərinə e, naxışlar salırıq bu şəkildə. Uzun soquların, oval formada olanların üzərinə ə e, sadəcə çəngəllə bu şəkildə edirəm. Fərqli də edə bilərsiniz, yəni qama-dama şəkildə də edə bilərsiniz. dədə formada olanları isə zənnə bu şəkildə və ya da qucaqla bu şəkildə maşlaşlar edə bilərsiniz bişəndən sonra bunlar çox gözəl görünəcək. İnşallah bişsin, siz özünüz də görəcəksiniz. Pəçenyələrin üzərini də naqşladıqdan sonra əvvəlcədən 170-180 dərəcə isitdiyim sobaya sadəcə altını yandırmaq şərti ilə qoyub təxmini 10-15 dəqiqə ərzində bişirəcəm. Ən sonda 2-3 dəqiqəlik üst hissəsini də yandırmaq olar. Beləliklə əzizlərim, ballı peçenyələrim hazırdır. Bu ləzzətli, nafis reseptdən istifadə etmək istədiyinizi də məsləhət görürəm. İstər qonaqlarınız üçün, uşaqlarınızın məktəb çantaları üçün və yaxud sadəcə çayla içmək üçün özünüz üçün bu asan reseptdən istifadə edin, siz də hazırlayın. Əminəm siz də bəyənəcəksiniz. Əgər sizlərə də faydalı oldumsa, bundan çox xoşbəxt olaram. Bu günün isə məndən bu qədər. Yeni reseptlərlə yenidən qarşınızda olacağam. Sağ olun, gələn görüşlərədək.